Salam dəyərli izləcilər. Elektroliz bölməsindən qalan testlərin izahını veririk. 48-ci sualla başlayaq. Yenə burada bir neçə su verilib. Qarşısında məlumat zaman oksigen qazı hansı maddənin parçalanmasından alınır? Bir şey bir qeyd edək ki, katodda hidrogen qazı yenə sudan, son elektrolizindən, yenə yəni suyun reduksiyasından, oksigen qazı suyun oksidləşməsindən alınır. Ona görə də burada cavabımız su olmalıdır. 49-da oxşardır. 50 hansı duzların məhlul elektroliz zamanı duzun kütləsi dəyişmir. Duzun kütləsi ümumiyyətlə aktivlərin oksigenli duzlarında olur. Məsələn, burada cavab natrium sulfatdır. Natrium sulfat elektroliz uğrayanda katodda hidrogen, katodda hidrogen, anodda oksigen, oksigenli duzdur. Məhlulda isə natrium sulfat tuzu özü olduğu kimi qalır məhlul. Yenə yalnız burada 3 olacaq C variantı. 51 hansı uzanın məhönə gös zamanı uzun tikləsi dəyişmir, oxşardı. 52 anı, e, yenə də oxşar sualdır. Aktivlərin, oksigenlərin götürülürsüz. 53 Katodda su reduksiya olunur. Anodda su oksidləşir. Bu yenə də aktivlərin, oksigenlərində olur. Aktivlərin oksigenlərində. Yəni e, hə, yox burada Katodda sürudeksiy olur, yəni aktiv metalın duzu olmalıdır. 1 3 x-a 1 3 olacaq uyğun. Ee, anodda su oksidləşir, yəni oksigenli e, turşunun duzu olmalıdır. Yəni cavab D variantı olacaq. 54 də ona oxşardı. 55 də nədir? Hansı duzun suda məhəl elektroz zamanı məhlulda çöküntü əmələ gəlir? Çöküntü əmələ gəlirdi həmin aktiv metalların oksigensiz duzlarında. Yəni B variantıdır cavabımız. Yəni onu yazsaq magneziyum xlorid + H2O əmələ gəlir katodda hidrogen, anodda xlor, məhluldan magneziyum hidroksid, yəni əsas çöküntü əsas əmələ gəlir. 56 da oxşarırdı, aktivin oksigensizdir. 57 Suda el elektroliz zamanı elektroda baş verən proseslər anodda su oksidləşir, e, katodda su redüksiya olur. Bu, bu testdən eltdi bayaq e, 58-lə oxşarırdı. Hələ 9 M metal deməli, yəni metal alınır katodda, anodda oksigen. Yəni x metal alınırsa, metal pasiv metalın oksidlü duzu olmalı olmalı. Həmçinin bu fluorun aktiv metallarla duzlarına da aiddir. Çünki fluor ən sərtin oksidləşən olduğuna görə məhlulda su varsa, su birinci oksidləşib oksigen qazı əmələ gətirir. Y hidrogen və halogen əmələ gətirir. Yəni aktiv metalın halogenli duzu olmalıdır. Yəni buna uyğun, hə. Buna uyğun hə cavabımız elə Edır. Burada yenə hidrogen və oksins aktivlərin oksigenli duzu olmalıdı. Cavab E variantı olacaq. 50, 60-cı suala baxaq oxşardı. 61 oksigenli turşuların normal duzlanıstı məhlayı e zamanı, oksigenli turşuların normal duzlanıstı məhlayı e zamanı elektroz məhsulları üçün də doğrudur. Oksigenli turşuların, yəni oksigen həmişə onunla alınır, bu doğrudur. Oksigen də sudan alınır, bu da doğrudur. Bu səhvdir. Həmişə məhlul turşulanır, bu da səhv fikirdir. Həmişə yox, yəni aktivlərin oksigen duzlarında alınmır. Diğer hallarda alınabilir. Ortak aktif ve pasiflerde alınır. 1, 2 doğru olur. 61. sualda A variantı. 62 de bu da. 63'de ne deyir? X, Y, Z maddelerini müeyyən edin. Hə, burada e, müsbət yani e, yük, yəni bu anoddur. Bu isə katoddur da. Mənfi yüklü elektrodumuz. Demek ki, e, Yəni burada variantlara uyğun həm də ə, baxmaq lazımdır ki, məsələn, A katodda biz bilirük ki, hidrogen əmələ gəlir, y hidrogen olmalıdır. A anodda isə x ya ayrılıb o da oksigen ola bilər. Artıq iki variant. B D də də hansı duzlarda ola görə oksigenli duzlarda olmalıdır da, aktivlərin oksigenlərinin. Ona görə cavab B variantı olur. Çünki natrium xlorda xlor özü əmələ gəlir an anodda. 64-dənsiz sxemdən alınan normal duzlu məhlul zustunda elektrodlarda hidrogen oksin ayrılmır. Hidrogen oksin ayrılmırsa, bu passiv metalın oksigensiz duzu ola bilər və D variantında mis xloridəmələ gəlir. Bu ola bilər. 65-də oksidləşdiriciliyin artma sırası düzülmüşdür. Aktivdən passivə doğru düzmək lazımdır. Sadəcə bunun burda cavabımız B variantı. 66-da həmin sıralamadır. Anionların oksidləşmə sırasıdır. Yəni E variantı olacaq. Getdikcə oksidləşmə qabiliyyəti seçmə çətinləşir bu sırada. Y 66, 67-də Gümüş bir nitratla məyus zamanı aykada transporslar gedir. Gümüş bir nitratdırsa və bu passiv metaldursa, metal özü ayrılır ki, metal katodda reduksiya olunur, yəni elektron alıb yüksüzləşir, 2 olacaq yalnız burda. D variant. Və bunun e, 68-li isə deyir, e, anoddan nələr gedir və anodda oksigenli duz olduğuna görə oksigenli duz olduğuna görə su ə anodda oksidləşib oksigen qazı əmələ gətirir. Absin də oksidləşməsi, yəni elektron verib oksigen əmələ gətirməsi birinci hissədə verilib. Yalnız C variantı olur. 69-da biz e, bu maddəni elektrolizlə bilirik ki, gümüş, e, oksigen var, bir də hansı turşudur? Nitrat turşusu əmələ gəlir. Dem sağlamlaşdırdıqda 4 nitratın və bu onu 4 vur 4 hissələrək idonur. Onda cavabımız burda 4 nitratdır və D variantı olmalıdır. 69-dur. 70 oxşardı. Hə, burada ümumiyyətlə qeyd eləyək ki, əmələ gəlir mis2 sulfat və çıxılmazdan sonra deyil stomail eritə zaman anotoksin ayrılır. Doğrudur. Oksigenli turşuda. Qələvi məhlul içə daxil olmur. Qələvi ilə niyə daxil olub mis hidroksi çökmüsü yarandığına görə axırə qədər gedir. Səf fikirdə suda məhlul qələvi metal yaradır, səfli turşumədl yaradır. 2 ilə 3 doğru deyil. 70-də B variantı olur cavab. 71-də Katotta, anotda, suda məhlulların elektroliz məhsulları verilib. Hansı reaksiyalar getmir? Demə, mi? mis 2 sulfatın elektrolizində katotta mis özü əmələ gəlir, anotda oksigen qazı əmələ gəlir, çünki oksigenlidir. Kalsium xloriddirsə, katotta hidrogen, anotda isə xlor özü əmələ gəlir. Həmin bunları yazdıqdan sonra hansı reaksiyalar getmədiyini tapacaq. Y ilə Z hidrogenin oksigen reaksiyası getmir. gedir. X ile Y. Mislen oksigen rekset C'dir. Gedir. Y ile T. Belhalı oksigen rekset C'dir. Ona göre cevabımız yalnız 3. 71'de Y varyantı olur. 70'ci de okşar oh, su aldı. Yani bunu özü üst tapa bilersiniz. Hidrolizin birinci mərhəsini alınan maddə turşluq əsasıdır. Südidozu da məhlul elektroz zaman məhlulda alınan maddə əsas və turşudur. Deməx X turşdur, yaradır hidrolizin birinci mərhəsində və elektroz zamanında əsas yaradır. Əsas əmələ gətirir. Ə, əsas əmələ gətirirsə bu aktiv metallardır. O litiumdan alüminiyuma qədər olan metalın duzu olmalıdır və turşu zəif olmalıdır və çox əsaslı turşu olmalıdır. Metal güclətli turşu zəif çoxasəsi turşu olmalıdır. Bu A ilə B oğun gəlir. E, y isə turş e, məhlulda turşu əmələ gətirir. Bu ortaq divar passiv metal ola bilər və əsası duz yaradır. Bu da zəif metal və e, oksigenli turşu olmalıdır. Cavabımız A variantı olur. 74 da oxşardı. 75-ə baxaq. Mis 2 nitratın məhlulun elektrolizindən alınan məhsulların mol sayının qrazonası da doğrudur. Yazaq mis nitratın elektrolizin. Mis anır katodda, anodda oksigen, məhlulda HNO3 nitrat durur. Hidrogen oksigeni içisini yazdıq bura. Hidrogen oldu 4, 4 yazaq. Yəni elektron balansı olsu olmadan dəmsallaşdıraq. Azot oldu burada. 4 bura 2 yazırıq, misin qabana da 2 yazaq. Mənim əmsallarlaşdı. İndi burada deyir ki, mol sayını zamana asılıq qrafiki. Demə ən çox molumuz nitrat turşusudur HNO3. Orta hissədə mis yer alır. Ən az mol isə oksigena aiddir. Çünki bu molun zamana asılılığıdır. Molları da burada əmsallar, yəni deyir, əmsallar molu göstərir. 1-ci yazılıb qazdır, doğrudur. Oksigen qazıdır. 2-ci turşudur, sərtdir. 3-cü metaldır, bu da sərtdir. Doğru olan yalnız 1. 75-də C variantdır. 76. E, 76-ya baxaq. Y2 müsbət ionun elektron sayı arqonun elektron sayından 9 vahid çoxdursa, ionların oksidləşmə qabiliyyətini doğru müəssəfəti müəyyən edin y2 müsbətin e, demək argonda 9dur. Demək argonda da 18 elektron var. 18 üstə 9 gələndə 27. Onda bunun protonu 29 olub. Yəni bu hissəsi. Çünki ikisini verib 27 qalıbsa 29 A-nı 29 tapdıq. 29dsa a+1 30 olacaq, a-3 26 olacaq. Artıq hansının nə metal olduğunu bildik və oksidləşdirici qabiliyyətinin üçün doğru fikir də ən güclü reduksiya olunan burda passiv olacaq. Passiv metalımız da burda misdir. Yəni onda ə, biz bunu e artma sırası ilə götürəyik. Ən daha aktiv burda sink x 2 müsbət kiçik olmalıdı dəmirdən. Yəni dəmir burda 26 olmalıdı. 56 ayırın yazılıb. Yəni y-miz kiçik müsbət, bu da kiçik olmalıdı. Başlayım. Dəmir burda 77 kiçik müsbət Bu da kiçik olmalıdı, misdən, yəni misimiz də burada y-dir. Y iki müsbət. Bu da A variantı olacaq. 77-də düsun elektrolizində alınan maddələr katodda, anodda. İks hansı tuzlar ola bilər? Katodda metal passivləri də olmalıdı. Anod toksigen, oksigenli tuz olmalı. Passivin oksigenisi də e 1 və 3 olacaq cavabımız. 78 də oxşar sualdır. 79 hansı maddədən ustama reaksiya elektrod zamanı elektrolollarda eyni məhsullar alınmır? E elektrodlarda eyni məhsullar alınır deyirsə. Qələvin elektrolizində alınır hidrogen və oksigen. Aktivin oksigenlərində yenə hidrogen və oksigen metal və oksigen, hidrogen və oksigen, metal və xlor. Burada 1 2 4 uyğun olur. 80-dədir. Deməli, hansı uzan əloster ozun elektroliz suyun elektroliz tənliyi kimi ifadə etməyə olar? Yəni su ordur, parçalanır, elektroliz olur. Aktivlərin, oksigenlərin də olmalıdır. Kalium sulfat kalium sulfat barium nitrat ola bilər aktivin oksigenli cisidir. Bunlar oksigensizdir ümumiyyətlə, bunlar olmayınca 1 2 doğru olur. Baxaq. 81-ci sual oxşardı. 82. Qrafikdə natrium xlorid məhlulunun zamanı məhlulun məsulanın kütləsinin zamana sıqrafi verilmişdi. Hansı ifadə doğrudur? Və burada artıq kütlənin zamanan açılığıdır və natrium xlorid + H2O alınır hidrogen aktiv metal olduğuna görə hidrogen, xlor özü, oksigensiz olduğuna görə xlor özü, bir də su oldu kimi yazaq. Və əmsallaşdıraq. Daşdıyın su yox Ə əsas əmələ gəlir burdan. Əmsallaşdırma apardıqda xollara görə ikini yazdım. Natriuma 2 qeyd olunur, hidrogen olur. Bura da 2 yazırıq. Əmsallaşır. Mükəllələrin qeyd etməli. Yəni hidrogen 0.1 qram əmələ gəlir. 2 qram xlor o 71 qram natrium hidroksidlə 42-yə vuranda 80 qram. Demə ən çox burada natrium OH olacaq setimiz çünki 80 qramdır. Sonra xlor olacaq 71 qramdır. Daha sonra hidrogen də x-imiz olacaq. X və y yenə yəni hidrogen na xlor qarışığının HCl alınır. Doğrudur. y9z y9z natrium xloru qarşı təsiri də olmur olur sərtdir rəv suya mələ gəlirəm də 3x və z adi şərtdə qarşı təsiri də olur x və z natrium xidrogen xeyr olmur e, hidrogen turşu ilə reaksiya qatılı olmur turşu asidlan reaksiya qatılı olmur ha y və z-nin qarşı təsiri 2 uzanır y və z Natrium, bəli. NatriumOH la xlor reaksiyaya girəndə natrium xlor, natrium xlor adi şəraitdə hipoklorit plus su əmələ gəlir. İki duz bunu deyir. Bu doğrudur. X alminiumla reaksiya vermir, x hidrogen olmur, doğru. Hidrogen alminiumla bəli, daha şləsirdə olmur. 1, 4, 5 ə, seçimləri doğru olacaq. 1 4 və 5. 83-də oxşar sualdır. Yəni yazıb deyilənləri ə, tapmaq olar. Yəni oxşar, ə, yəni variantları hələ. Yəni demə 82-ci sualla oxşardır. 84. Ionluğu müəyyən edin elektroliz zamanı, yəni hidrogen, oksigen, duz. Hə burda biz x y maddəsi, yəni orada kation və aniona uyğun cavabları tapaçaq. E, hidrogen birinci reaksiyada hidrogen və oksigen əmələ gətirib və duz əmələ gətirib. Yəni burada hidrogen oksian suda nəmələ gəlir. Duz olduğu kimi qalırsa, bu aktivlərin oksigenlərinə aiddir. Yəni birə uyğun olacaq. E, bir də e, florun ob aktiv metalarla duzu idi. Yəni C E uyğun olar. İkincidə hidrogen və turşu qalığının urdu bəsdaldə əmələ gəlib və qələvi əmələ gəlib. Bu aktivlərin oksigensizlərindədir. Aktivlərin oksigensizlərində 2-ə B, 3-ə isə metal özü əmələ gəlib, yəni X metal özü əmələ gəlib, oksigen və turşu əmələ gəlib. Bu da passivlərin oksigenləri. 3-ə də A uyğun olur. Sağ olun dəyərli izləyicilər. Elektrolizə aid hesablamaları növbəti videomuzda izah edəcəyəm.